Salam aleyküm. Bugün size otostopun ne olduğu hakkında bilgi vereceğim. Bir de mene niye desteği olmalısınız onları danışacağım. İlk önce otostopun ne olduğu hakkında size malumat vereyim. Otostop ülkemizde çok yaygın olmayan bir gezme türüdür. İnsanlar genelde otostopla dünyanın birçok yerine gidebilirler. Ama bizim Azerbaycan'da maalesef bu çok yaygın değil. Ülkemize gelen turistler, bloggerlar, youtuberlar çok zaman otostop çekmeyi de eziyet çekirler. Bunun da en büyük sebebi odur ki ülkemizde çok taksi var. Yani yol pulu vermeden, samolyot pulu vermeden insanların şahsi maşında minerek, yani dayandırırlar, yolda bu işareti tutarak, belirlirler, maşını saklattırırlar, gaga. Minirler maşını. Hara gelsen Şakya'ya gedirəm. Hə, mən də ora gedirəm. Hara gedirsən İstanbul'a gedirəm, Ankara'ya gedirəm. Hə, mən də o tərəfə gedirəm. Yol üstündə veya İstanbul'da, Ankara'da, Şakya'da, hər hansı bir yerdə düşdüyünüz zaman siz otostop eləmiş olursunuz. Otostopun ən böyük kuralı da odur ki, yol pulu verməmək. Mən otostopla Azərbaycanı gəzəcəm. Gəzmədən öncə sizə bilgi vermək şərt. Yolda məni gördüyünüz zaman saxlayırsınız maşını götürürsünüz. Böyük ehtimal haralarısa gedirəm. İnşallah bu videoyu yaylar da görərsiniz. Otostopçular hansı tipdə olurlar? Əslində, ölkəmizdə otostopun yaygın olmamasının ən böyük səbəbi də otostopçuların olmamağıdır. Otostopçu kimdir? Otostopçu genəldə tələbə olur və gənclər olur. Pul vermək istəmirlər. Əslində, pul vermək istəməmələrinin ən böyük səbəbi çox az bir büdcə ilə fərqli yerləri gəzməkləridir. Otostopçuların genəldə sırtında belə bir çanta olur. Belə bir çanta olur və o çantanın yanında, yəni bu tərəfində belə bir mat olur. Bu matdır, çadırda istifadə olunur, altımıza sərdiyimiz döşəkçədir. Bunları göstərdim. Yəni, bu tipdə insan gördüyünüz zaman maşını saxlayın, götürün maşına. Böyük ehtimal tələbədir. Otostopçular, yəni siz gənclər, ölkənizi gəzin. Mən Türkiyədə 6 il yaşamışam. İlərki videolarda özüm haqqında bilgi verərəm sizə. Amma bu 6 ildə yaxlaşıq 4000 km otostop çəkmişəm. Hətta YouTube kanalımda belə 800 km'li bir otostop maceram var. Oradan girib baxa bilərsiniz. Siz mənə niyə dəstək olmalısınız? İlk öncə öz vətənimizi gəzməyə başlayacağıq. Talışlar kimdir? Şimal bölgəsində ləzgilər kimdir? Avarlar kimdir? Tatlar kimdir? Bizdə yaşayan, ölkəmizdə yaşayan yahudilər var. Onların kəndlərinə gedib, onların yaşayışlarını, necə yaşayırlar, necə bir kültürlər var, onları görəcəyik. Bir ay ərzində bütün Azərbaycanı gəzib bitirməyi düşünürəm. İlərki günlərdə yaxın ölkələrdən başlayıb dünyanı gəzməyi düşünürəm. İçimən qarışıq YouTube-da türk qardaşlarımızın videolarına baxırıq. Otostopla dünyanı səyahət edirlər, nə bilim, hər hansı bir şəkildə dünyanı səyahət edirlər. Emre Durmaşıdır, Japon Hamzasıdır, dəyişik yollardadır, yırtıq pantolondur. Bunlar dünyanı gəzirlər. Bir Azərbaycanlı niyə dünyanı gəzməsin deyə düşündüm. Mən dünyanı gəzməyə başlayacağım. İlk də öz vətənimizdən başlayacağım. Bəs pələnc, sənə necə dəstək olaq desəniz, burada %50-%50 işimiz bölünür. Mənə düşən tərəfi videolar çəkməkdir, gəzməkdir, sizə göstərməkdir. Bu arada ingiliscədən öyrənirəm ki, dünyanı gəzəcəm, lazımdır. How much? Can you speak English? Bunları öyrənməliyəm. Sizə düşən %50 qismi sizə deyim. Videoları bəyənmək, yorum yazmaq. Abunə olursunuz, videolarımı izləyirsiniz, amma bəyənməyi bəzən unutursunuz. Unutmamaq üçün aşağıdan videoyu bəyənə bilərsiniz. İlk səfər videomu izləyən şəxslər üçün də bunu deyim ki, abunə olurlar. Amma abunə olduqları zaman bildirimi açmırlar. Bildirimdə aşağıda zil çanı var, yəni zingrov var. O zingrovu açıb tüm bildirimləri aktiv etdiyiniz zaman siz mənim videolarımı rahatlıqca görə bilərsiniz. Çünki YouTube-da çox-çox video var. Mənim videolarım sizin qarşınıza çıxmaya bilər. Siz mənim videolarımı izləsəz də, izləməsəz də bu tura çıxacaq. Bu dəstəklərinizin necə bir xeyri olar? Açıq-açıq deyim sizə. YouTube-dan pul qazanmağım açılıb mənim. Yəni belə düşünməyin, ha 500 manatlar, 1000 manatlar, 2000 manatlar qazanıram. Yox. Hal-hazırda çox-çox-çox az pullar qazanıram. Siz videolarımı bəyəndiyiniz zaman, yorum yazdığınız zaman bu əslində mənə pul qazandırmır. Bu mənim videolarımı alqoritmada, yəni sistemdə qabağa çıxarır. YouTube sistemi fikirləşir ki, bu videoya baxıblar. İləri sarmadan hər kəs izləyib bu videonu. Bəyənməyi, like-ı yerindədir. İnsanlar yorum da yazır. Yəni o videoda aktivliyi var. Mən bu videonu izləməyən insanların qarşısına çıxarım. Və mən tüpürdüm mən. Belə getdi ora. Nəysə, yəni ilk öncə Azərbaycandan başlayacağıq, cənub bölgəsindən başlayacağıq, oradan şimal bölgəsinə çıxacağıq. Mən araşdırmalar eləyirəm, hara gedə bilərəm, hansı kəndlərə gedə bilərəm. Amma siz də bilirsinizsə, yaza bilərsiniz. Şimal bölgəsində gəzəcəm, cənub bölgəsində gəzəcəm. Otostopla gəzəcəm, bu yanımda gördüyünüz çantada çadırım olacaq. Kamp ataraq, çadır ataraq yolumuza davam eləyəcəyik. Sizin dəstəkləriniz həqiqətən də çox önəmlidir. Niyə də Nepalə getməyək, Hindistana getməyək, Çiliyə getməyək, Kubaya getməyək, Braziliyaya getməyək?
Azerbaycanlı olarak gidip gezebilirim. Bunları da size gösterebilirim. Videoları beğenin, bildirimleri atın. Bilirim çok şey istiyorum ama çok asan diye. Mesela durup demirim ki dur bir isteyen çay getir. Yok. Çok asan bir şey diyorum. Elvin altındadır. Siz mene haraları gidebilirsiniz. Git buranı gör 100%. Oranı görmelisin. Git orada çadır qur. Şelalenin yanıdır. Dağlıq bir bölgedir. Bu kentdir. O kentdir. Bunları yazın mene. Öpürüm sizi. Özünüzden muayet olun. O dediğim abone söhbətlərinizi unutmayın. Nətər danışdım. Yaxşı danışdım bence.